Bədəvilər, biz iman gətirdik, dedilər. De ki, siz qəlbən iman gətirmədiniz. Ancaq biz müsəlman olduq deyin. İman sizin qəlblərinizə hələ daxil olmamışdır. Əgər Allaha və onun elçisinə itayət etsəniz, o sizin əməllərinizdən heç bir şey əskiltməz. Şübhəsiz ki, Allah bağışlayandır, rəhimlidir. Möminlər ancaq Allaha və onun elçisinə iman gətirən, sonra heç bir şəkki şübhəyə düşməyən, Allah yolunda malları və canları ilə cihad edənlərdir. İmanlarında sadiq olanlar da məhz onlardır. De ki, siz dininizi Allaha mı öyrədirsiniz? Halbuki Allah göylərdə olanları da, yerdə olanları da bilir. Allah hər şeyi bilir. Onlar müsəlman olduqlarına görə sənə minnət qoyurlar.